Bəzən elə hadisələr baş verir. Elə insanlar gəlib keçir ki, insan gözü bu həqiqətlərə inana bilmir. Bəzən biz elə hadisələrin şahidi oluruq ki, həmin hadisə qəhrəmanları həyata gözlərini yumduqdan sonra ölümlüyə qərq olmur. Əksinə, bütün xalq içində qürur hissi ilə yad olunur. Belə mərd oğullarımızdan biri də şəhid Əbilov Kamal Vidadi oğludur. Əbilov Kamal Vidadi oğlu 1996-cı mayın 17-sində Şərur rayonunun Oğlanqala kəndində dünyaya göz açıb. 2004-cü ildə Oğlanqala kənd tam orta məktəbində ilk təhsilinə başlayan Kamal, 2011-ci ildə hərb sənətinin təməl biliklərinə yiyələnmək üçün Naxçıvan şəhərindəki Heydər Əliyev adına hərbi hissəyə qəbul olunur. 2014-cü ildə bu təhsil ocağını bitirən Kamal Bakıya yollanıb. Burada Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə qəbul olaraq kursant kimi təhsilini davam etdirib. Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbini bitirən Kamal Əbilov leytinant rütbəsi alaraq N sayılı hərbi hissədə fəaliyyətə başlayıb. Leytinant Əbilov 2020-ci il 27 sentyabrda başlayan vətən müharibəsi zamanı Muravdağ istiqamətində savaşıb. Kamal Əbilov sentyabrın 30-unda Muravdağ döyüşləri zamanı şəhid olub. Şərur şəhəri Şəhidlər xiyabanında dəfn olunub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatıldığı və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Kamal Əbilov ölümündən sonra vətən uğrunda döyüş tapşırıqlarını yerinə yetirən zaman mərdlik göstərdiyi üçün igidliyə görə və Kəlbəcər rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarında böyük şücayət nümayiş etdirdiyi üçün Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilib.